Azərbaycanın hər köşəsi çəmənzara çevrilir. Azərbaycanda bir tərəfdən azad sektor inkişaf etsin deyə, bir tərəfdən də gözəl binaların yaranması məqsədi ilə yeni-yeni yaşayış məskənləri. Ulu öndərimiz bütün bu nəhəng işləri xalqını sevdiyi üçün, xalqının gələcək nəsillərə məhəbbət bəslədiyi üçün edirdi. İndi isə sözü Xatirə Quliyevanın öndərim şeirində ümumili liderimizə həsr olunmuş bütün hifləri, incəlikləri ilə sizə çatdırmaq üçün söz 9-a sinif şagirdlərinə verilir. Kim salmışdı Qarabağda düyün ey ulu öndərim, aça aça çəkdin zülüm, zülüm ey ulu öndərim, Qarabağda yetdi sənin ünün ey ulu öndərim, dinçlik nədir bilmədi heç günün ey ulu öndərim. Dildə ürəklərdə yerin sözün ey ulu öndərim, millət üçün ağrımışdı gözün ey ulu öndərim, alov vurdun köksünə də özün ey ulu öndərim, elə yandın sönməyəcək közün ey ulu öndərim. Dövlət qurdun güclü böyük sökməz ey ulu öndərim, yollar saldın işıqları sönməz ey ulu öndərim, zəlzələr sən tişliyini sökməz ey ulu öndərim, dağda saldın güllü bağlar gəlcəz ey ulu öndərim. Siyasətdir şah damarda qanın ey ulu öndərim, siyasətdir duzun qəndin balın ey ulu öndərim, siyasətdir halal haqqın varın ey ulu öndərim, siyasətdir məharətdir canın ey ulu öndərim. Əmir fərman əlindəykən köçdün ey ulu öndərim, heyf heyf qırıq oldu ömrün ey ulu öndərim, dövdü bu illər necə könlüm ey ulu öndərim, möcüzə et bəsdir yetər görün ey ulu öndərim. Sənin kimi öndərlərim yeri ancaq kainatda, arxayın ol bu millətdən bu dövlətdən, Tanrı evi sən gözlər get ey ulu öndər. Çox demirəm birazca qal, səbret ey ulu öndərim, heykəllərin ucalmaqda, seyret ey ulu öndərim, sən bir daha inanacaq, biləcəksən, sən sevən tək sevir səni, millətin ey ulu öndərim. Çox sağ olun.